İtkileri çoktu ve bununla da kompensasyon edildi. Çünkü Rusya'dan gelen yeni güve yoktu. Ve bununla da müeyyen itkilerini kompensasyon etmek istedi. Rus ordusu Mariupol'dan çıxarılır. Bu sözleri Kanal 13'ün efirində Kiyev'den canlı bağlantı ilə əməkdaşımız İdrak Cemalbəyli bildirib. O, əlavə edir ki, şəhər Rus əskərlərindən təmizlənib. Körpülər istisna olmaqla şəhərdə olan postlar sökülüb və ordu başqa istiqamətə köçürülüb. Ətraflı müsahibəni izləyək. Ukrayna ordusu artıq dünən də qeyd etmişdi. Kherson'un gələcəyindədir. Orada döyüşlər gedir və bu döyüşlərdə tükənmək üzrə olan Rusiya ordusu digər mövqələrdən əskərlərini o istiqamətə cəmləşdirir. Buna baxmayaraq xüsusilə nə deyəsən Mariupol ərazisindən. Bəli, bəli, bəli. Mariupoldan artıq dünən şəhər meri də qeyd etdi ki, bütün texnika əskərlərlə birgə şəhərdən çıxarılır, postlar yığışdırılıb. Tüm postlar götürülüb və yəqin ki, yalnız körpülərdə əskərlər, bəli, körpülərdə bir-iki xırda postlar var. Şəhər artıq əskərlərdən demək olar ki, tamamilə təmizlənib. Tüm əskərlər çıxarılıb başqa istiqamətə. Bu da yəni onların o istiqamətdə güclərinin tükəndiyinin göstəricisidir. Yəqin ki, bu da çoxlu həm də itkiləri toplu. Artıracaq, ola bilər ki. Bəli, bəli, bəli. İtkiləri çoxdur və bununla da kompensasiya edir. Çünki Rusiyadan gələn yeni qüvvə yoxdur və bununla da müəyyən itkilərini kompensasiya etmək istəyir. Xersonun daxilində də partizanlar yenə də öz gözəl işlərinə məşğuldur. Dünən də Xersonun Çernobayevka, o məşhur Çernobayevka, hansı ki 20-dən çox orada silah anbarlarını Ukrayna ordusu məhv etmişdi, patlatmışdı. Oranın hərbi administrasiya rəhbəri var. Onun maşını patladılıb, özü də hal-hazırda ağır vəziyyətdə xəstəxanadadır.